Ermənistanın növbəti təxribatı nəticəsində iyulun 13-dən 14-ünə keçən gecə general-mayor Platəşimovun qəhrəmanlıqla şəhid olmasından 24 gün keçir. Şəhidin anası Səmayə Həşimova və bacısı Kəmalə xanım Platəşimovla bağlı xatirələrini bölüşüblər. Oğlunun evdəki davranışları barədə danışan Səmayə Həşimova onu belə xatırlayır. 45 yaş olmasına baxmayaraq, evə gələndə başını tumarlamağımı, mənim balam deməyimi xoşluyurdu. Balacalıqdan tapança ilə oynayardı. Çox şıltaq uşaq idi, bu da ona şirinlik verirdi. Şıltaqlığına görə də onu çox istəyirdim. Evə gələndə uşaqlarla oynayardı, sonra evdə işlər görərdi. Həmişə ondan narahat qalmışam, xüsusilə də aprel döyüşlərindən sonra. Çünki həmin döyüşlərdə yaralanmışdı. Bu hadisədən sonra mənə çox çətin idi, dözə bilmirdim. Səngərdə əsgər kimi öndə, qərargahda general kimi əsgərinin arxasında. Əsgərlərini çox istəyirdi. Həmişə deyirdi ki, bir əsgərim yaralananda elə bilirəm ki, bir ömrüm gedib. Yəqin şəkillərini görmüşsünüz. Həmişə əsgərlərinin yanında olub. General olmasına baxmayaraq, hansı əsgərin yanına gedirdisə, axşam olanda orada qalıb səngərdə yatırdı. Deyirdi ki, övladlarım evdədir, anaları da onlara qulluq edir, nazını çəkir. Amma mənim əsgərlərim evdə deyil, səngərdədir. Anaları da yanlarında deyil. Çalışırdı ki, onların yeməyə yaxşı olsun. Belə oğlan idi general. Onun atası rəhmətə gedib. Ona görə həmişə hamıya deyirdi ki, mənim atam da budur, anam da. Ailəcanlı idi oğlum. Bütün valideynlər övladlarını çox istəyir. Lakin Polad başqa cür ata idi. O, öz istəyini övladlarından gizli saxlasa da, onları hədsiz sevirdi. Həmişə deyirdi ki, uşaqları ciddi qaydada böyütmək lazımdır. Çətinliyi öyrəşib möhkəm olsunlar. Polad Həşimovun bacısı Kəmalə xanım qardaşı ilə olan uşaqlıq xatirələrindən danışaraq onun arzularını bölüşüb. Mən onu heç vaxt qol qaldırıb oynayan görməmişəm. Heç öz toyunda da rəqs etməyib. Çox böyük arzuları vardı, kəşk yarımçıq qalmazdı. O qələbəni görmək istəyirdi. Bayrağımızı işğal olunmuş torpaqlarda görmək istəyirdi. Mən ölənə kimi belə qardaşla fəxr edəcəyəm. İnanıram ki, bu millət də heç vaxt onu unutmayacaq. Çünki Polad qəhrəmandır. Qəhrəmanlarsa bir ölər, min dirilər. Onlar unudulmazlar. Vaxt hələ belə qəhrəmanları yetişdirəcək. Aramızda 2 yaş fərq olduğuna görə bir-birimizlə dost idik. O da dəcəl idi, mən də. Birlikdə çox gözəl xatirələrimiz var. Evdə nə sınırdısa, xarab olurdusa, deməli Poladla mənim işim idi. Çünki mənim böyük bacım və balaca qardaşım sakit uşaq idilər. Yaxşı nərd oynamağı vardı. Mənə də o öyrətdiyinə görə indi mən də yaxşı oynayıram. Dərslərini də yaxşı oxuyurdu. Sumqayıtda riyaziyyat fənni üzrə olimpiyada yarışlarında 2-ci yeri tutmuşdu. Dərslərini tez hazırlayırdı ki, sonra uzun uzadı nərd oynaya bilək. El olurdu ki, ard-arda uduzurdum. Bir dəfə, iki dəfə, üç dəfə. Axırda əsəbləşib onun qısa saçından yapışırdım. O da mənim uzun saçımdan tuturdu. Beləcə mübahisə edirdik. 5 dəqiqə sonra, yaxşı gəl oynayaq udmayacam sən deyirdi. Barışırdıq. Çox yumuşaq ürək vardı. Maraqlı xarakterli adam idi. Mən Polad haqqında saatlarla danışa bilərəm. Lakin gərək onu şəxsən tanıyardınız. O, bir gecədə əfsaniyə dönmüş adamdır. Həmin gecə neçə illik fəaliyyətinin nəticəsi olaraq onu tanıdınız. Bildiniz ki, doğrudan da belə bir qəhrəman yaşayırmış. Kaş ki, belə insanları sağlığında tanıyaq. Onun nə qədər problemi olsa da, üzü həmişə gülürdü. Onu narahat edən məsələləri heç kimə demirdi. Elə mehriban idik ki, sanki onun bacısı yox qardaşıyam. Axırıncı dəfə evə gələndə zarafat eləmişdik. Gülüşünü hələ də xatırlayıram. Çox yaxşı münasibətimiz vardı. Sadəcə evdən uzun müddət uzaq olduğu üçün gec-gec görüşürdük. Mən Bakıda işləyirəm. O bizə gələndə də işlərinə görə evdə çox qala bilmirdi. O 17 yaşında evdən çıxıb, 42 yaşına, son gününə kimi də vətənə xidmət elədi. Bugün Milli Məclisin iclasında deputatlar əhaliyə uşaq pulu verilməsini təklif ediblər. Deputat Sabir Rüstəmxanlı deyib ki, sosial müavinətlərin verilməsində kadrlar haqsızlığa və əyriliyə yol verirlər. Uşaq pulu verilsə, uşağı olan ailələrin minimum xərclərlə təmin olunduğunu biləcəyik. İndi bəzi ölkələrdə 8 övladı olana ev verirlər, 3-əm uşağı olana başqa şey. Azərbaycanda da bunlar var idi, amma indi unudulub. Gənc ailələrə yardım mənasında uşaq pulunun bərpa olunması çox vacib məsələdir. Konkret olaraq, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, əlaqədar qurumlar ailələrə uşaq pulu verilməsi məsələsinin bərpası ilə bağlı addım atmalıdır. Deputat Tahir Kərimli deyib ki, ən kasıb ölkələrdə belə uşaq pulu verilir. Pandemiya nə qədər uzun çəksə də müvəqqətidir, ötüb keçəcək.
Uşaq pulu isə strateji məsələdir. 600 min nəfərə 190 manat verilib. Bu vəsait də azdır axı. Uşaq pulu verilsəydi daha yaxşı olardı. Nazirimiz deyir ki, buna 2,5 milyarddan artıq pul lazımdır. Əgər sosial müavinət məsələsini saxlamaq mümkündürsə, saxlayaq. Saxlamaq mümkün deyilsə, bunu ləğv edək, yerinə uşaq pulu verək. Bu sosial müavinət 15-20%-in xeyrinədir. Gedib sorğu keçirsək, əhalinin 100% uşaq pulunu istəyir. 18 yaş olan kimi çağırış vərəqəsi verib əsgərliyə aparırıq. Bəs bu uşağın böyüdülməsinə dövlətimizin yardımı olurmu? Bunu bütün xalqımız tələb edir. Bizim valyuta ehtiyatımız var. İldə onun 1 milyardını bunun üçün ayıraq. Deputat Musaquliyev isə təklif edib ki, hər ailəyə yox, ehtiyacı olan ailələrə uşaq pulu verilsin. Uşaq pulu ilə bağlı məsələ hökumətdə müzakirə edilib. Bugün vətəndaşlara 20-yə yaxın sosial müavinət verilir. Bunlardan 9-u uşaqların sosial müdafiəsi ilə bağlıdır. Sovet vaxtından qalan uşaq pulunun məbləği o qədər az idi ki, verilməsi ondan yaxşı idi. Uşaq pulu müavinətinə yalnız ünvanlılıq prinsipi əsasında qayıda bilərik. Yəni, yalnız ehtiyacı olan ailələrin uşaqlarına uşaq pulu verilə bilər. Təklif edirəm ki, deputatlardan ibarət işçi qrupu yaradaq, konkret təkliflər hazırlayaq, bunun büdcəyə yükünü hesablayaq və hökumətə konkret təkliflərlə çıxaq. Bugün koronavirus xəstələri ilə işləyən həkimlərimiz ölümlə çarpışır. Mənim həyat yoldaşım da orada işləyir və kosmonavtlar kimi skafandır geyinirlər. Bunu Tibb Universitetinin dosenti Rəşid Mahmudov deyib. O, koronavirus xəstələri ilə işləyən həkimlərin maaşlarının verilməməsinə etirazını bildirib. Təbib həkimlərin çoxunun əmək haqqısını verməyib. Bugün koronavirus xəstələri ilə işləyən həkimlərimiz ölümlə çarpışır. Mənim həyat yoldaşım da orada işləyir və kosmonavtlar kimi skafandır geyinirlər. Ən qorxulu, riskli işdir. Buna görə bir çox həkimlərimiz dünyasını dəyişdi. Bunlar elə bilirdilər ki, koronavirus xəstəsi az olacaq, amma bütün xəstəxanalar doldu. Ona görə də elə bildilər ki, 50-100 həkim əlavə maaş verəcəklər. Demişdilər ki, həkimlərə maaşlarının 5 misli veriləcək. Amma məlum oldu ki, təbib yalan danışır. Koronavirus xəstələri ilə işləyən həkimlərin hamısının maaşları verilməlidir. Virusun 6 növü var və COVID-19 bunun 7-ci növüdür. Xəstənin toxunduğu yerdə virus 5 sutka qala bilir. Həkimlərimizin hər bir ailə başçısıdır. Onlar bununla öz ailələrini də təhlükə altında qoyurlar. Hər şeyə cavabda Səhiyyə Nazirliyi olmalı idi. Bunları Nazirliyin tərkibindən çıxarıb təbibə verdilər və onların da gördüyü iş göz qabağındadır. Təbib ancaq yer dəyişmə etməklə məşğuldur, başqa heç nə bacarmır. Bizim evimizi yıxan da qohum və yerli bazlıqdır. Adama rayonuna görə yox, özünə görə hörmət qoymaq lazımdır. Qeyd edək ki, deputat Rüfət Quliyev Lənkərandan olan bir qrup həkimin maaşlarının təbib tərəfindən verilmədiyini bildirib.